müəllim Nuray Cəmaləddin qızı Ucar şəhər 1 nömrəli texniki və humanitar fənlər təmayülü məktəb liseyin 17 sinif şagirdiyim. Mən Mikail Leygun Cəmaləddin oğlu, həmin məktəbdə 8-ci sinif şagirdiyim və təhsil aldım. Oxuduğunuz və təhsil aldığınız məktəb haqqında, yəni müəllimlər haqqında, kollektiv haqqında, uşaqlar haqqında məlumat verəcək. Oxuduğumuz məktəb Ucar rayonunun ən öncəlikli məktəblərindən biridir. Müəllim heyətimiz çox yaxşıdır. Bizə qarşı qurduqları münasibət, təhsildən əlavə çox yaxşı münasibətimiz var. Məktəbimiz təhsil sistemi ilə Ucarda köndə olan məktəblərdən biridir. Məktəbimizdən çox razıyıq. Uşaqlarla xoş davranırlar, yəni dərslərində yaxşı keçirlər, uşaqlar yaxşı başa salırlar. Ən çox sevdiyiniz dərslər? Mən 3-cü qrup olduğuma görə daha çox humanitar fənləri sevirəm, amma ən çox sevdiyim fən tarixdir. Ən çox sevdiyiniz müəllimlər? Ən çox sevdiyim müəllimlər, bütün müəllimlərimi çox sevirəm, amma demək olar ki, ən çox Azərbaycan dil ədəbiyyat müəlliməm, həqiqət müəlliməni çox sevirəm, bir də tarix müəlliməm, Təranə müəlliməni çox sevirəm. Mən də yəni sinif rəhbəri, həm sinif rəhbərimdə, həm də tarix müəlliməmizi Həsən və Sərəncan, bir də ki, az dil ədəbiyyat müəllimimiz, Sivyət müəllimim, bir də riyaziyyat müəllimim, Mərcan müəllimim. Deməli belə. Uğur və nailiyyətləriniz haqqında, yəni kimi sınağın imtahanlarında iştirak etmişsinizmi? Hansı uğur və nailiyyətləriniz olub? Onlar haqqında məlumat verərdiniz. Mən əvvəllər sınaqlarda iştirak etmişəm. Bir çox güvənin sınaqlarında iştirak edəndə 600-dən yuxarı nəticə göstərmişəm. Bundan əlavə olaraq keçən il Bakıdakı AVKA şirkətinin ərazilərdə keçirdiyi inşa müsabiqəsində birinci yerə çıxmışam və bir həftəlik Bakıda tətil haqqı qazanmışam. Maşallah. Zəhmət olmasa məktəbə getdiyiniz illər haqqında məlumat verək. Mən məktəbə 2010-cu ildə başlamışam, 1-ci sinifinə qədəm qoymuşam, hal-hazırda da 10-cu sinif tutuyuram. Mən də məktəbə 2012-ci ildə getmişəm, 1-ci sinifdə, yəni 2012-ci ildə getmirəm, ondan sonra da indi 8-ci sinif tutuyuram. Boş vaxtlarınızı etdiyiniz işlər, hobbiləriniz nədir? Boş vaxtlarımda etdiyim işlərdən biri bədii kitab oxumağı çox sevirəm, öz ədəbiyyatımızla yanaşı xarici ədəbiyyat oxumağı sevirəm, bir də ki, musiqi. Məndəki, yəni, çox tarixi hadisələrlə bağlıdır. Zəhmət olmasa atanız haqqında məlumat verərdiniz? Yəni, işi, məşğuliyyəti? Mənim atam deməli, Mikailo Cəmaləddin Rusiya dövlətində işləyir və ticarətlə məşğuldur. Ananız haqqında məlumat verərdiniz? Mikailo İradə, Oruz qızı, o, yəni, əvvəllər müəllim olub, sinif müəlliməsi olub, amma indi işləmir. Neçə bacı, neçə qardaşı, dairədə neçə uşaq siz? Yəni? 2 uşaq, 1 bacı, 1 qardaş. Həyatda idealınız kimdir? Yəni böyüyəndə daha çox kimin ardıcılığını davam etdirmək istəyərsən? Kimdən daha çox sizin idealınız kim görsənir gözünüzə? Belə yaxın çevrəmdə deyim ki, özümü ideal gördüyüm bir insan yoxdur. Yəni mən həmişə çalışıram ki, özüm kimsə mənim idealım olsun. Ona görə istəmək, indiyə qədər heç kim özümü ideal görməmişəm. Biz də Çağlaş Təhsil Mərkəzi olaraq sizə qabaqcı bölümlərin şagirdləri olaraq Mikailli Nuray Cəmaləddin qızı, buyurun. Mikailli Elgin Cəmaləddin oğlu, buyurun. İstədim. Çox sağ olun. Mən Mikailova İradə, balalarımla çox fəxr edirəm. Həmişə evlatlarımın uğurlarını görüm, uğurlarını hiss edeyim. Həmişə onların səs ocalardan gəlsin. Valideynlər ancaq nədir ki, balalar üçün uğur arzulamaq, həmişə uğurlarını görmək, həmişə balalara, evlatlara baxaq, fəxr edək. Həsləri bununla ducalardan gəlsin. Təşəkkür edəm. Çox sağ olun. Siz də çox sağ olun. Təşəkkür edirik. Gəlmişsiniz, əziyyət çəkmişsiniz. Çox sağ olun. Məhəmmədli Turan Sadiqoğlu, Tam Orta Məktəbi, Quruz Məkəniz Tam Orta Məktəbi. Çox gözəl balamız. Demək, Sabirabad rayonunun Zaur Əliyev adına Quruzma kənd tam orta məktəbinin qabaqcı və nümunəvi şagirdi Məmmədov Turan Sadiqoğlu. Bir daha sizi təbrik edirəm. Arzu elə mən yüksəyətlərə layiq görüləsiniz. Həmişə bizim başımızı uz eləyəsiniz. Biz Çağdaş Təhsil Redaksiyası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olduq. Məktəbimizdə qabaqcı şagirdlərin adlarını götürdük. Onların adlarını bizim qəzetimizin xüsusi buraxılışı olan jurnallarında verdik. Və o cümlədən sizin də adınızı bizim qəzetimizin xüsusi buraxılışı olan jurnalda vermişik. Gələcəkdə inşallah adımıza, sizin adınıza fəxr fərmanlar hazır edəcəyik. O cümlədən hansısa bir tədbirlər, müsabiqələr başqa olsa, inşallah sizdən yenə əlaqə saxlayacaq. Bir daha təbrik edirəm. Mobilya xanım bu dəqiqə sizə bir təqdim edəcək jurnalı. Bir daha təbrik edirəm. Arzu edirəm ki, Çağdaş Təhsil jurnalında deyil, inşallah Azərbaycan ensiklopediyasının adınızı düşsün, dünya ədəbiyyatına düşsün, dünya tarixində düşsün. Təbrik edirəm. Ondan da yüksək adlara layiq görüləsiniz. Həmişə bizim başımızı uz eləyəsiniz.
Yaxşı, sən bizə nə deyə bilərsən müəllimlərinə və valideynlərinə? Nə deyə bilərsən? Biz jurnalistlərə nə deyə bilərsən? Mən çox təşəkkür edirəm ki, müəllimlərimiz bizi oxudub və boya başa çatdırıb. Bizə savad olacaq. Biz də öz adımızdan sənin nənənə, babana, atana, anana və sənin əlası şagird olmağında səbəbi olan bütün müəllim kollektivinə öz adımızdan dərin təşəkkürümüzü bildiririk. İnşallah xoş günlər arzulayırıq sizə, gələcək həyatınızda, gələcək təhsilinizdə sizə uğurlar arzu edirik. İnşallah uğurlarınız bol olsun, o gün olsun ki, inşallah uğurlarınız daha geniş olsun. Babanız burada qəşək bir qurban kəssin, biz də gələn inşallah çəkilsə gələ. Bir daha təbrik edirəm, bundan da yüksək adlara layiq görürsün. Mən Qarayeva Fatimə, Ramil qızı, Hacı Zeynalabdın Tağayev adına orta məktəbə gedirəm, 7-ci sinifdə oxuyuram. Çox gözəl, gözəl balamız. Biz Çağdaş Təhsil Redaksiyası olaraq təxminən bir 2 il bundan qabaq sizin məktəbinizdə olduq. Məktəbimizdə nümunəvi şagirdlərin adlarını götürdük. O cümlədən sizin adınızı götürmüşdük. Orada qabaqçı müəllimlərin, əlaçıların, şagirdlərin adlarını götürmüşdük. O cümlədən də Qarayeva Fatimə Ramil qızı sizin adınızı götürmüşdük. Onda 6-cı sinifdə oxuyurdunuz, 6-cı C sinifində oxuyurdunuz. Çox gözəl. Və biz istəyirik ki, sizi qəzetimizin xüsusi buraxılışı olan jurnalımıza verək. O cümlədən bu çəkdiyimiz verilişi bütün sosial şəbəkələrdə, yəni YouTube kanalımız, Çağdaş Təhsil YouTube kanalımızda, o cümlədən təhsilyenilikləri.az saytında inşallah verəcəyik. Yəni bir daha təbrik edirəm. Ondan da yüksək adlara layiq görürsünüz. Həmişə inşallah səsiniz yüksəklərdən gəlsin. Biz sizi tanıyırıq, yetərincə tanıyırıq, amma istəyərik ki, bizə baxan sənin həmyaşlı şagirdlərindir, tələbələr, müəllimlər səni daha yaxından tanısınlar. Ona görə də inşallah sənə bəzi suallar verəcəm, sən onları doğru şəkildə cavablandırasın. Orta məktəbdə oxuduğun müddətdə sən uğur və nailiyyətlərin haqqında istəyərdin danışardın. Uğurla müəllimlər çox xətimi bəyənirdilər, dərsimdə fəal olmamı bəyənirdilər. Müəllimlər mənim tərbiyəmdən, ağlımdan mənim çox danışırdılar. Çox güzel, həm də davamiyyəti olan şagirdsiz, o cümlədə nümunəvi şagirdsiz. Bilik yarışmalarında, sınav imtihanlarında, olimpiyadalarda iştirak edirsinizmi? Xeyr. Bilik yarışmasında iştirak edəməmişsiniz. Amma sınav imtihanlarında iştirak edəmişsiniz, amma? Bəli. Hə, çox gözəl. Yaxşı, gözəl balamız. Məktəbdə ən çox sevdiyin fənlər hansılardır? Riyaziyyat və anadır. Anadır. Azərbaycan. Ay, maşallah. Yaxşı, bəs ən çox sevdiyin müəllimlər hansılardır? Böyüyəndə inşallah hansı sənəti peşəyə sahib olmaq istəyirsən? Rəssam olmaq. Çox gözəl. Nəyə görə baxır rəssam olmaq istəyirsən? Yəni, kim hansısa bir rəssamı özünə ideal seçdinmi, onu oxşamaq istədinmi, yoxsa təbiətin gözəl mənzərələrinə heyran olduğunu istədin ki, rəssam olasan? Nəyə görə o rəssamlıq hissi səndə haradan yarandı? Xeyr, bir çox rəssamla çəkəcək və artıq öyrəşdim, yaranmışsın. Çox gözəl. İstəyərdim valideynlərin haqqında məlumat verərdim. Biz sən valideynləri tanıyırıq, amma baxan insanlar istəyərdim danışarlar. Sən eşitmişəm, zəhmətkeş atan, zəhmətkeş anan. O cümlədən ailən haqqını istəyərdim geniş şəkildə məlumat verərdim. Atanın adı nədir? Atanın adı Ramil. Ramil. Nə işlə məşğuldur? Maliyyə. İşçi qadın. Bəs ananın adı tam nəsi? Anam Qarayeva xanımdır. Evdar xanım deyil, amma? Evdar. Neçə qədər qardaş bacısınız? Bir bacıyam. Bir bacım var elə. Adı nədir? Zeynəb. Biz gələndə bizi qarşıladı, xoş sifətlə qarşıladı, sənin baban idi. Adı nə idi baban? Əlqara. Əlqara. Təqaüddə olan insandır. Nə işlə məşğul olur əvvəllər? Əvvəllər atam kimi, usta. O da usta, çox gözəl. Gözəl balamız, bax, bizim bu çəkilişimiz vasitəsilə öz müəllimlərinə, valideynlərinə nə söz verirsən, gələcəkdə necə olacaqsan? Gələcəkdə fəal bir olacağım, səsim uca yerlərdən gələcək. Bax, yazılır hamısın. İnşallah olmalıdır, elə mi? İnşallah. İnşallah. Yaxşı, gözəl balamız. Bax, bildiyin kimi bu milli qəhrəmanlarla bağlı, erməni işğalatının müsahənlərlə bağlı, məktəblərdə təbəqat xarakteri söhbətlər çox gedir. Və sizin məktəbinizin direktorunun adı nədir sizə? Mirzamal. Mirzamal müəllim başda olmaqla bütün müəllim kollektivinin və o cümlədən sizin, yəni bütün tədrisçilərimiz müavini, təşkilatçı müavini, müəllim kollektivinin sizə təhsilin yüksək səviyyədə tədrisini şahid olmuşuq. O cümlədən sizə vətənpərvər hisslərinizi də yüksək səviyyədə aşılamaqlarına şahid olmuşuq. Ona görə məktəbimizin direktoru başda olmaqla bütün müəllim kollektivinə dərin təşəkkürümüzü bildiririk. Yaxşı, bax, inşallah 11 rayonumuz erməni işğal altındadır. İstəyərsən, gələn çəkilişimizi inşallah sizlə bərabər hansı rayonumuzda, şəhərimizdə aparaq? Şuşa. İnşallah. Şuşa şəhəri Azərbaycanın ürəyidir, döyünən ürəyidir və döyünən ürəyi də olacaqdır. İnşallah arzu edirəm ki, gələn çəkilişlərimizi Şuşada, Laçında, Kəlbəcərdə, Ağdamımızda aparaq inşallah. Yaxşı, bax, bildiyimiz kimi bu bizim erməni işğal altında olan rayonlarımızda Sabirabadın da yüzlərlə şəhidləri olubdur, milli qəhrəmanları olubdur. Və yaxşı, onlardan ən çox sevdiyin və ya gələcəkdə oxşamaq istədiyin milli qəhrəmanlar hansılardır? Çingiz Mustafayev.
Çox gözəlsin. Bizim Mustafayev, Ali Mustafayev, Salatin Əskərova, Gültəkin Əskərova bizim jurnalist həmkarlarımızdır. Və onlar kim bizim başqa milli qəhrəmanlarımız da var. 220-yə yaxın milli qəhrəmanımız var. O cümlədən sizdən Mübariz Əhmədov olmalıdır məncə. Mübariz İbrahimov, Mübariz Əhmədov Qaratəpə kəndindəndir məncə. Onlar da Azərbaycan milli qəhrəmanlarıdır. Və mən çox şad oldum ki, onların adlarını dediniz və sizə sonda istəyərik ki, öz adımızdan, redaksiyamız adından, onlayn dərslərdə yaxşı iştirak elədiyiniz üçün, o cümlədən nümunəvi şagird olduğunuz üçün, əxlaqlı şagird olduğunuz üçün və müəllimlərin tapşırıqları vaxtında yerinə yetirdiyiniz üçün bizim qəzetimiz tərəfindən sizin adınıza fəxrimən hazırlanır. Bir daha təbrik edirəm. Sabravo Turan Hacı Zeynal Tağıyevdən adına, 6 saniyə tam orta məktəbin Qabasoy nümunəvi şagirdi Qarayev Fatimə Ramil qızı. Dinləyən yaxşı şagird fəxrimən təltif olun. Bir daha təbrik edirəm. Bundan da yüksək adlara layiq görüləsiniz. Həmişə bizim başımızı uz eləyəsiniz. Qarayev Ramil Əlqaroğlu. Mən istəyərdim ki, mənim qızım, qızlarım belə də böyük institutlara girsin. Səsləri böyük bir institutlarda gəlsin qızlarım.